Bizə sosial şəbəkə üzərindən bir izləyicimiz sual verir ki, mən hazırda ev şəraitində, yəni koronaya yoluxduğumu hiss edirəm, amma test verdim, negatif çıxdı. Mən qrip kimi müalicə alıram. Bu necə sonluqla nəticələnə bilər? Onsuz da istər koronavirusun, istər qripin spesifik müalicəsi yoxdur ki. Əksər virusların spesifik müalicəsi yoxdur. Xüsusilə də havadancı virus infeksiyalarının. Bunlar üçün genel bir müalicə aparılır. Nə? Simptomatik. Çox öskürdün, öskürəyi kəs. Burnun axdı, axıntını kəs. Burnun tutuldu, axdır. Gözün qızardı, bunun həssaslığını azaldı. İştahın azaldı, məsələn, it burnu meyvəsi dəmləyicindən zoğallı bir çay. Bu qripdə də eyni bir müalicə metodu. O, yəni qripi müalicə etmir ki, onsuz da. Simptomları müalicə edir. Orada uduzmur. Yəni, narahat olmasın. Amma eyni şikayətlər 5 il qabaq ki, qrip olanda həmən cavab alırdı ya. İndi onu almırsa, ilk 48 saatdan sonra bir daha yaxına verə bilər. Yəni... Bir də bunların heç biri uyğun deyilsə, mən istəmirəm insanlar tez-tez gedib tomografiyalardan keçsinlər, rentgenlərdən keçib toplasın da o ağır xəstələr üçün nəzərdə tutulur. Qan analizlərində görünə bilir. Qan analizinin eritrositlərin çökmə sürətindən tutmuş leykositlərə kimi 24-ə yaxın parametr var. Orada tapa bilirik ki, durum nə yerdədir. Hətta mən üç nəfər heç rentgenliyi filansız yoxlamadan C-reaktiv zülalla baxırıq ki, yanaşı olaraq HCC-si leykosit və neytrofili ilə üst-üstə düşür bu qan analizinin tablosundan. Bu konkret koronavirusdur. Olub ki, yaxması 3 dəfə negatif gəlsin, amma bunda çıxıb. O da qrip kimi düşünürdü məsələn. Yəni, o ümumi qan analizi verməklə belə müəyyənləşdirə bilərlər. Müəyyənləşdirmək olur.